Oktyabrın 14-də Astanada Müstəqil Dövlətlər Birliyi Dövlət Başçıları Şurasının iclası keçirilir. Muğan TV xəbər verir ki, Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev iclasda iştirak edir. İclasda həmçinin Rusiya Prezidenti Vladimir Putin, Belarusun Dövlət Başçısı Aleksandr Lukaşenko, Qazaxıstan Prezidenti Kasım-Jomart Tokayev, Qırğız Respublikasının Prezidenti Sadır Japarov, Tacikistan Prezidenti Emanali Rahmon, Türkmenistan Prezidenti Serdar Berdi Məhəmmədov, Özbəkistan Prezidenti Şafqat Mirziyoyev, Ermənistanın Başnaziri Nikol Paşinyan və MDB-nin İcraiyyə Komitəsinin sədri Sergey Lebedev iştirak edir. İclasda iştirak edən dövlət və hökumət başçıları birgə foto çəkdiriblər. Sonra MDB Dövlət Başçıları Şurasının məhdud tərkibdə iclası başlayıb. Sammitdə MDB-nin 2023-25-ci illər üçün terrorizm və ekstremizmlə mübarizə üçün yenilənmiş proqramı MDB-yə Kollektiv Təhlükəsizlik Müqaviləsi Təşkilatında müşahidəçi statusunun verilməsi MDB-yə üzv dövlətlər arasında korrupsiyaya qarşı mübarizə sahəsində əməkdaşlıq haqqında sazişin imzalanması müzakirə olunur.